İllər əvvəl bu fotoaparatlarla saysız-hesabsız şəkillər çəkilib. Həyatın müxtəlif anları, sevincli-kədərli günlər bu fotoaparatların yaddaşına əkli olunub. İndi isə onlar Şamaxıda yaşayan Rəsul Babayevın kolleksiyasını bəzəyir. İlk fotoaparatı Rəsul Babayeva 12 yaşı olarkən atası hədiyyə edib. Bugün isə onun kolleksiyasında 25 nümunə var. Bu kolleksiyada Zenit, Kiev, FED, Zorko kimi məşhur markaları tapmaq mümkündür. Onların sırasında Almanya'da istehsal olunan və yaşı 85-i ötmüş aparat da var. Rəsul Babayev 35 ildir fotoğraf kimi fəaliyyət göstərir. O atasının yolunu geçsə də bu sənətdə davamçısı yoxdur. Bir arzusu da var. Öz kolleksiyasını daha da qədim olan fotoaparatlarla zənginləşdirmək. Dinlədiyiniz bu səsin həkk olunduğu qramofon valı Əli Əkbərovun qızıl fond adlandırıla biləcək kolleksiyasının bir nümunəsidir. Lənkəran rayon Cilkənd sakini 30 ilə yaxındır Azərbaycanın qızıl səslərini toplamaqla məşğuldur. Hazırda onun evində minə yaxın qramofon valı var. Bu valların arasında məndə ən qədim unikal val Cabbar Qaryağdı oğlunun muğam və xalq mahnılarıdır. Bu val 1906-cı ildə 12-ci ildə və 14-cü ildə işi qızı görmüş Cabbar Qaryağdıoğlu ilə bərabər Keçəçioğlu Məhəmməd və Məşədi Məhəmməd Fərzəliyev, Seyid Şunski, Xan Şunski, Əhməd Bakıxanov, Bəhram Mansurov və böyük müğənnimiz Bülbülün ifalarını qorub saxlayıram. Bu valları Əli Əkbərov müxtəlif yollarla əldə edib. Bəzilərini dost-tanış kömək ilə, bəzilərini şəxsi vəsaiti hesabına alıb. Bəzi valları isə Azərbaycanın sayılıb seçilən xanəndələri Əli Əkbərova şəxsən hədiyyə edib. Kolleksiyaçı vaxtı ilə Sara Qədimova, Tükəzman İsmailova, Validə Mahmudova kimi sənətkarlarla görüşməyə müvəffəq olduğunu deyir. Bu yaxınlarda məşhur qarmın çalan Əhəd Əliyevin Seygah muğamını mən əldə eləmişəm. O, bir dənə nadir nüsxədir ki, dinləyicilər gəlib mən bu fondumda, bu evimdə buna qulaq asıb və ondan zövq alırlar. Bəli, Əli Əkbərovun qoruyub saxladığı bu qızıl səslərin dinləyiciləri olduqca çoxdur. Bu səbəbdən də kolleksiyaçı evində saxladığı bu valları çalışdığı Lənkəran Şəhər Mədəniyyət Turizm Şöbəsinin Şahla Sır Sənətkarlıq evində nümayiş etdirməyi düşünür. Gəncəli diş həkimi Zakir Cəfərovun da kolleksiyası olduqca unikaldır. O, bugünə də çəkdiyi dişləri toplayaraq xüsusi məhlulda saxlayıb və indi onlardan müxtəlif fiqurlar hazırlayır. Əslində, bu qədər dişin toplanmasının əsas məqsədi heç də onlardan müxtəlif fiqurlar hazırlamaq olmayıb. Zakir Cəfərov minlərlə dişi elmi təhqiqat işləri aparmaq üçün toplayıb. Sonradan isə topladığı dişlərdən müxtəlif fiqurlar düzəltmək qərarına gəlib. İndi onun stomatoloji kabinetini Eyfel gülləsi, piramida, King Kong, şahmat və yararsız dişlərdən hazırlanan başqa fiqurlar bəzəyir. Zakir Cəfərovun bir arzusu da var. O, diş formasında stomatoloji kabinet tikmək, binanın fasadını isə dişlərlə bəzəməyi planlaşdırır. Bu qədər pul isə Zaqatalada yaşayan Fərrux Ələkbərzadəyə məxsusdur. O, 3 ildən artıqdır müxtəlif ölkələrin pullarını toplayır. Onda bu maraq tarix fənninə olan sevgisindən yaranıb. Fərruğun kolleksiyasında 70-dən çox ölkənin kağız və dəmir pulları yer alır. Kolleksiyada müasir dövrdə istifadə olunan əskinaslar sayca üstünlük təşkil etsə də, Fərrux bəzi qədim pulları da qoruyub saxlayır. Kolleksiyada olan qədim əskinaslardan biri 1898-ci ilə aid olan və Palas adlandırılan Rus rublidir. Fərrux deyir ki, ondan bu kolleksiyanı satın almaq istəyənlər də olub. Lakin o, bu qəniməti əldən çıxarmaq fikrində deyil. Əslində ilə düz edir. Toplanan hər kolleksiya öz-özlüyündə unikaldır. Hər bir özündə tarixin izlərini daşıyır və onları qoruyub saxlayan kolleksiyaçılar vasitəsilə gələcəyə ümid edir.